için şahane oynamasını, köyünde insanlarla yardımcısını. Övladım İbrahim Xəlilov Ürgü, Ayaz oğlu, 10 aylığından beta talasemiya xəstəliyindən əziyyət çəkir. Ürgüyə ayda 2 dəfə, elə olur 3 dəfə qan köçürülür. Köçürülən qanlar orqanlarını sıradan çıxarır. Bunun üçün ilik əməliyyatı olmalıdır. Əməliyyat üçün bizə 170 min manat məbləğ lazımdır. Bunun üçün də bizim heç cürə imkanımız olmadığı üçün üzümü xalqa tutub, xalqımızın xeyirxah, mərhəmətli insanlarından kömək istəyirəm. Əməliyyatımız Türkiyənin Antalya şəhərində olunmalıdır. Ürgünün hal-hazırda vəziyyəti çox ağırdır. Dəmir orqanlarını sıradan çıxarır, sinirlərində ərimə hallar baş verir. Təcili ilik əməliyyatı olması üçün xalqımızın xeyirxah insanlarına ürgünün köməyə ehtiyacı var, dəstəyə ehtiyacı var. Çox xahiş edirəm. Ürgünün arzularını ürəyində qoymayaq. Ürgü də gələcəyin əsgəri olmaq istəyir. Köçürülən qanlar ürgünün orqanlarına, dəmir yığıntısına səbəb olduğu üçün ürgü hər gecə bu aparatla 10 saat yatmaq məcburiyyətindədir. Nə qədər ki, əməliyyatı gecikdiririk, ürgü hər gün, hər gecə bu 10 saat bu aparatla, dəmir qovucu aparatla yatmalıdır. Yəni, ürgü bununla yaşayır. Hal-hazırda ürgü 12 dənə gün ərzində dərman qəbul edir. Çox xahiş edirəm. Ürgünün arzularını ürəyində qoymayaq.